Verişin baş sponsoru Final Çayları. Verişin sponsorları Sun Təmizlik Kağızları. Bizim ev mebel şəhəri. Həmçə bizim lançaran soğuklarına. Sağ olun. Həmçə sizin cəhətli bizim tan lançaranına. Allah sizdən razı olsun. Dinləmiş. Gəl lançaran çayı, lançaran çayı gəldi. Valla lançaran çayıdır ha. Sağ ol ay qardaşım. Ürəyə, ürəyə xeyirdir, ürəyə xeyirdir. Limo da var, kofi da var, getir çünkü. Sağ ol, limo olsa devam edelim. Her vaxtın xeyri Azərbaycan, her vaxtınız xeyri dünya Azərbaycanlara. Her vaxtınız xeyri olsun sevimli kanalın, sevimli tamaşaçıları. Biz Lənkərandayıq, Lənkəranın Xırxatan kəndindəyik. Toy darvazasıdır. İnşallah ki, hər kəsin qapısında olsun bu toydan. Hələ ki, eviyyələrini tanımıram. Gedək hamımız tanış olaq eviyyələri ilə. Salam, xoş gördük. İşiniz irəli, necəsiz? Salam. Tapmışam, bəyin anasını tapmışam. Xoş gəlmişəm. Həmişə toylarda, xoş günlərdə. Qız bu yaşmağa açsana, bir qaynım danışsana. Qaynım buradadır. Belə eləyək. Qayın görmür. Danış. Qarşında danışım. Nətərsən? Yaxşıyam. Gözün aydın olsun. Çox sağ ol. Bəy anası. Bəy anası. Gözün aydın, bəy anası. Çox sağ ol. Allah sizə razı olsun. Xoşbaxt olasınız. Allah mənim balama xeyir versin. Axırıncı oğlumdur. Çörək evin son beşiyidir. Son beşiyidir. Ha, xoşbaxt olsunlar, baxtavar olsunlar, bir-birini başa düşsünlər. Çörəyə bişmiş suyu gəlmiş olsun. Sağ qəlbimizi sevindir Qarçı köklə tarına incə tellər gündür Gəkçiyən işləsin qəlbimizi sevindir Hey, oy günüdür ən çalın Oy günüdür ən çalın var.
İki oğlum var, iki qızım. Bətərsən, gözün aydın olsun, qardaş. Mafa ağa, çox sağ olun. Sən həm də ata yerindəsən, böyük qardaşsan. Buyur. Bax, qardaşına öncə xeyir duanı de. Qardaş... Çünki işin çoxu sənin çiyninə düşür. Qardaş... Yəni, qohum, əqraba nə qədər, məsələn, əl yetirsələr də, amma yenə də o evdə dirijor sənsən ki, yəni hər şeyə cavabdeh sənsən, buyur. Qardaşıma xeyir duam nə olar? Qardaşım xoşbaxt olsun, yaxşı ata olsun, yaxşı ailə sahibi olsun. Ən gözəl sözü sən dedin, yaxşı ata olsun. Yaxşı ailə sahibi olsun, xoşbaxt olsunlar, qoşa qarısınlar. Biz bu günü çoxdan gözləyirdik, biz onu... Evləndirəmirdiniz? Biz 3-4 ildir məşğuldur bu işlə, axırı ki... Axırı ki, ona güc gəldik. Şeytanın ayağı sındırdı. Ay, sağ ol. Axırı ki, güc gəldik. Şükür Allah, hər şey yaxşıdır. Bugün toydur. Bəyimizin bacısı. Bəli, böyük. Necəsən? Xoş gəldin. Xoş gəldin. Siz daydın az? Salonda. Nə qəşəsən az? Maşallah. Sağ olun, çox sağ olun. Xoş günə inşallah. Bəyimizin sağ əli gəlir. Canlanma. Başınıza inşallah, çox sağ olun. Və dünən nərdəyəsən xana yaxdı olub. Hə, bacımızın da əlində E hərfi. Bu E hərfi kimin baş hərfidir? Yoldaşım. Bilirəm. Adı nə? Elçin. Elçin qardaşım. Baxın, qoy baxsın belə. Qəşək. O birisində? Bunu niyə öz adını yazmam, sən elə yaxmısan? Niyə? Bax, görürsənmi səbrə? Öz adını yazmağa səbri çatmayıb. Eyni bir qəşək-qəşək yazıb. Maşallah olsun. Hər zaman bir yerdə olasınız. İnşallah ki, sizdən nənə baba olasınız. Elçin qardaşım ona. Çox sağ olun. Sağ olasın. Allah razı olsun sizdən. Təşəkkür. Baldızın adı nə? Günel. Adaşı. Süba. Biz Günelləriyik. Ay canımsan. İnşallah ki, ay Günelim. Oğuldan uşaqdan varım. Hə, iki oğlum var. Hə, Allah saxlasın. O gün olsun sən də qəşəy adlı, sanlı, sevilən qaynana olasan. Çox sağ olun, çox sağ olun. Hə, əsamaşaçılar, bax belə, bəyimizin kiçik bacısı da Ceyhunədir. Qızım, səni xoş gördük. Salam. Gətərsən. Necəsən? Xoş gəlmisən. Həmişə toyda, şənliklərdə görüşək. Necəsən? Ağzın şirin olsun, gözəlim. Sağ ol, ürəyim, öpürəm səni, bağrıma basıram. Necəsən? Mən yaxşıyam. Ocağınıza ikinci gəlin gəlir də. Gəlinlər arasında ara seçkilik eləyəcəksiniz, yoxsa ikisinə də bir gözünə baxasınız? Yox, hamımız bacıyıq bir-birimizə. Bəli. Bəlkə indi balaca gəlin gəldi, bir balaca nətər deyim, yerin şirin salan oldu da. Yəni o böyük gəlinə baxmış sizə daha çox can dedi. Bir hey deyəndə 10 dəfə sizə can dedi. Dillidir, maşallah. Maşallah dillidir. Şirin dillidir. Gəlir, hə, şirin dillidir. Ancaq biz fərq qoymuruq. İkimizə də biz eyni baxırıq. Gəlinlər dalaşır, biri deyir, mama mənimdir, o biri deyir, mənimdir. İndi qalıb görüm necə olacaq. Yəni, elə gəlin var, Ceyhunəm. Belədirlər, bizimkilər belədir. Ay, sağ ol. Böyük gəlinlə nə tər idi münasibət? Yaxşıdır, pis deyil. Sən belə də qardaşın gələ gedəndə zəng elib deyirdin sizə gəlmək istəyirəm, yoxsa elə şığıyırdın? Sözü doğrusu uzaqdırlar bizə, yəni Piterdə olurlar. İldə bir dəfə gəlirlər. Rusiyada olurlar. Bəli, bəli, bir dəfə gəlirlər, bir ay qalırlar, gedirlər də. Yaxşı, Piterdən gələndə, yəni qardaşın məcbur eləyir ki, hədiyə al, gün elə, sonra o biri bacıma, yox. Mən özü tapşırıram. Buradan ismarı gəlirsən ki, gələndə bunlara. Al, gətir. Deyirəm, gətir, mən saçlarını silərə. Gözəlim, bəli, bax, indi deyən, sən dediyin o ismarıçılar başqa, bəs gəlinin özünün ürəyindən keçən nə olar, böyük qardaşın xanımı, bir özünün özəl hədiyyəsi olurmu, yoxsa elə deyir, nə deyib almışam da? Şurada bunu alır. Ayrı almır? Yox, yox, ayrı almır. Görsənmi? Hə, amma öz tərəfini alır. Hə, öz tərəfini alır, onu bizə göstərməz. Anam da deyir, görürsən, gətirirlər. Özləri də soruşur, nə lazımdır, zəng vururlar, nə lazımdır, gətirək. Qardaşım da deyir, bacılar nə istəyir, alın. Anan deməsə, qardaşın yadına düşərmi? Yəni, o yad qızı, gəlin.
Qardaşın, yaddaşın silmir siz tərəfdən, siz tərəfdən. Şükür Allaha, yaxşıdır, mən razıyam. Eləmi? Vallahi. Yaxşı, qardaşın da o tərəfə alırmı, çoxlu-çoxlu? Yox, yox, qardaşın bizi nəzərə alır. Qardaşın sizi nəzərə alır, gəlin öz tərəfini nəzərə alır. Haradın tərəfini? Gələndə gəlinə deyirsəm ki, qardaşımın pullarını yeyib, hədiyələri də mamangilə göndərirsən. Yox, yox, demir. Bizim, biz, yəni, baldızlıq eləmirik. İki bacı idi. İndi şükür Allah onlar 4 bacı. İndi onları 4 bacı. Allah canı sağ eləsin. Sağ olun, İnşallah ki ömrün uzun olsun. Gözəl bacım. Neçə ki bacılar var? Yəni ana yarısı deməkdir. Hə, neçə ki bacılar var? Qardaşın demək ki dua yerləri var. Nəyə görə? Çünki qardaşın hər zaman uğuruna xeyir diləyən, dua diləyən analardır, bacılardır. Hə, çox sağ olun. Allah canınızı sağ eləsin. Sağ olun. O balaca gəlinə tövsiyən nədir? Balaca gəlindən gözlədiyin nədir və ona xeyir duan? Mən ilk növbədə xoş gəldim deyirəm sizə yenə də. Mənim ona arzum nə ola bilər? Xoşbəxt olsunlar, bir-birlərini başa düşsünlər, mehriban olsunlar. Biz də bu həyata gülər üzlə, yaxşı, bizi yaxşı qarşılasınlar. Biz də onu arzuları, bir anam gözü dolu görsün, Allah xeyirlərin versin anama. Atamız yoxdur. Allah rəhmət eləsin. Sağ ol. Neçə ildir ki, üzü rəhmətə gedir. Biz də istəyirik ki, qardaşlarımız, bacılarımız biz mehriban olay. Gülərizlə bizi qarşılasınlar. Bizim arzumuz budur. Tək ki, xoşbəxt olsunlar, bir-birlərini başa düşsünlər. Bacının qardaşı arzusu nə ola bilər? Həyatda xoşbəxt olsunlar. Yəni, sizi bir-birinizdən soyutmasın. Soyutmasın, bəli. Bir sözlə deyib, ürəyinizi qırmasın. Bəli. Şirin olsunlar sizin kimi. Mehriban gələk, gedək. Hələ ki, yaxşıyıq. Bundan sonra da inşallah yaxşı olacaq. Yaxşı ki, qardaşım yoxdur. Nə tər baldız olar məndən. Oy, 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 oy. Allah mehriban eləsin hər zaman. Çox sağ olsun. Cəlal bizi çəkir, Nailə bizi fotoya salır. İki baldızlarla. Yox, üç baldızlarla. Saxlasın, o birisilər hamısı evli işikli, bir qalıb evin balacası. Balacası. Adı nə? Bəhruz. Bəhruz. Bəhruz qardaşımız kimin ilə ev işiyi olur, kimi alır? Sevdiyi, seçdiyi qızın adı nə? Sevin seçdiyi Gülsarə xanım. Gülsarə xanım. Qohum mu, yad mı, qonşu mu? Yaddır, yaddır. Özü görüb, özü seçib, Bakıda olurlar onlar. Ha biz də almışıq, bizim də borcumuzdur ki, almışıq, ev toy eləyirik. Ay canım sən. Adın nə gözəlim, ha qara qaş qara göz gözəlim. Gülayə. Maşallah, Gülayə xanım. Gülayə xanım demək, əziz tamaşaçılar, görüşümüzə gəldi, yaşmaqlı gəldi. Qızım birdən də belə eləyə yaman qəşəng idin, ha. Yaşmaq tut da, yaşmaq. Nə deyir qaynın? Yaşmaq da oturur burada başda. Ha, yaşmaq deyir tut da. Özü deyir tut. Özü deyir, tutmuşuq da, özü biz 40 ilin gəliniyəm mən. Sən day bundan sonra bunu açmalısan, bu yaşmağı da. Açmayıdır tut. Nə nə nə? Deyir, tut da məndən yaşmaq. Yaxşı. Niyə? Oturub da soruş da, get da soruş. Onun yoldaşı da özündən böyüklərin qarşısında yaşmaq tutur. Yox, yox, tutmur. Yox, yox, burada bu Mirzanın tərəzini əyir. Belə olmaz. Gözünü cərimə elə. Baxır, görsən necə qulağası. Fikri orada danışsa da fikri buradadır. Özü buradadır. İndi bana deyər ki, o sana nə deyirdi? Diskə baxar. Heç də olmaz, lap əladır, lap gözəldir. Allah xeyir versin. Abisə toyda, sənin balaların üçün olsun. Sağ, bu bizim zəhmətkeş qardaşımızdır. Xoş gəlmişsən Lənkərana. Qədəmliyiniz düşərli olsun bu Xarxatan kəndinə. Biz səni fədəsikən şəhərə tərkirə. Sən çox xoş gəlmişsən. Bizim kənd əhalisi sizi istəyir. Təşəkkür edirəm. Balamdan görəsən bu gözəl toylardır. Sağ ol, çox sağ ol. Sağ olasın.
Özü də gələcək. Deyirəm, xanım gəlibmi? Gördünmü bacı səni necə gözəl təqdim elədiniz bizim zəhmət üçün? Yox, xanımı göndərmişəm, bəzək bizə vursun, sonra gətirəcək. Əla, qəşəng, qəşəng. Yəni hər bir xanımının qədrini bilən, yəni oğul, qardaş hamısı, yəni hörmətə layiqdir. Bəli, çünki xanımların çiyinə çox əziyyət çəkir. Əlbəttə, xanım olmasa kişilər nə edəcək? Hoppa, onu bir dedi, xoşuma gəldi. Xanım olmasa kişilər nə edəcək? Xanım xanım olmalıdır da. Bu da mənim böyük bacımdır. Gəlinimin dayısıdır. Bəs belədir. Bu artıq ayrı mövzudur. Əziz tamaşaçılar, mən elə bildim ki, doğma bacı qardaşdılar. Və qohumluq münasibətlərinə bax, hörmətə, izzətə bax və fikrət qardaşımın qazandığı hörmətə bax ki, əziz tamaşaçılar, əslində qan qohumu deyillər. Sadəcə, yəni qız almışıq biz fikrətdən. Hörmətə, izzətə bax ki, bax bu qohumluq telləri necə bax belə zəncirvari, doğma tellərlə bağlandı ki, artıq gəlinimizin qardaşını da biz qardaş deyə təqdim edirik. Maşallah olsun aranızda olan qardaşdan artıqdır məncə. Maşallah olsun aranızda olan bu hörmətə. Yəni bunu da Fikrət qardaşım özü qazanıbdı. Qardaş, halal olsun. Başın həmişə uca olsun. Həqiqətən ürəyim dağa döndü. Sağ ol. Allah xoşbəxt olsun. Sağ ol, çox sağ ol. Gəl. Görüşürük. Sağ ol, görüşürük. Həmişə toylarda olasınız. Həmişə toylarda olasınız. Allah xeyir versin. Amin. Allah bizlərə həmişə toy qismət eləsin. Xoşbəxt olsunlar. Həmişə siz gələsiniz canım bölgəsinə. Çox sağ olun. Subaylarımızın toyuna inşallah. Sağ olun. Amin. Hoş gəlmişsiniz. Həmişə toya gələsiniz. Sağ olun. 20.000 olsun. Sağ olun. Sağ olun. Sevirəm çəməndə gülü çiçəyi, gələndə ilkbahar xatırla mənim. Sevirəm çəməndə gülü çiçəyi, gələndə ilkbahar xatırla məni. Öpsün yanağından dağlar küləyi, öpsün yanağından dağlar küləyi. Sən də ey gözəl yar xatırla məni, sən də ey gözəl yar xatırla məni. Bar boylana hərdən, yollara hərdən, keçmiş xatirələrdə xatırla məni. Bar yada sal məni, yada sal məni, keçmiş xatirələrdə xatırla məni. Aman, aman. Aman aydad, aycaq. Əziz tamaşaçılar, hələ ki toya hazırlıq gedir və burada da qayınlar, qardaşlar. Birinci axsaqqalla görüşüm, sonra sizinlə, olarmı? Zöhrab dayı, xoş gördük. Nədə olacaq? Kimin yaxşı olsun, çox sağ ol. Rahat danış, eşidilirsiniz. Deyirəm ki, xoş gəlmişsin, həmcə toylərdə olasan. Amca tölərə işə gələsən, bizim bu məhəllə, bu kəndə, bu zədə, bu zuna gəlmişsən, deməli işləri həm bundan sonra da yaxşı olacaq. Amin inşallah. Səyidlər məhəlləsidir ha bura, bura səyidlərin məhəlləsidir. Bu kəndin 90% səyiddir. Ay Zöhrab dayı, əlindəki maşının haçarıdır, evin haçarıdır, pulambarının haçarıdır, belə bəhbə saxlamsın. Maşının haçarıdır, maşının haçarıdır. Maşını özünü idarə eləyirsən? Özüm bilirəm. Bəli. Xanımın yanında əyləşdirirsən mi maşını idarə eləyir? Xanımı dalda əyləşdirirəm. Arxa oturacaqda əyləşir. Təsadüf halda. Təsadüf halda. Təsadüf halda yanında əyləşir. Yox, heç mənim yanında əyləşmir. Niyə? Mən belə şeylə xoşum gəlmir. Köhnəkilərdənsən. Arxa. Hə, arxa oturacaqda əyləşir. Hə, belə. Yaxşı, arxa oturacaqda əyləşəndə sən o maşını sürürsən, ha, yəni səni çox söhbətə tutur, yoxsa kirimiş dayanır? Deyə bilmədi vaxt heç. Nə? O məni söhbətə deyə bilməz. Ona görə ki, o mən sürücüyəm. Yəni mənim fikrim yolda olsun. Diqqətin yolda olsun. Heç belə bir mıq eləmir. Yox, heç eləmir. Əsmi soruşmasam deməz heç də. Sən soruşmasa bir söz demə. Bəli. Yoxsa sən
Küll ixtiyarı səndədir. Bəli, bəli. Sənin izninlə danışır, sənin izninlə susur. Bəli, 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 belədir. Bu arvadı niyə belə çatdadırsan, yazıq arvadı? Nə olub arvadakı? Ürəyində o bir söz, dilək. Arvad nə qədər az danışsa, nə qədər sakit olsa, o da hörməti çox olar. Bəli. Allah ömür versin sənə. Sağ ol. Hə, xanım da maşallah gözəl göçək cavan. Onu niyə elə? Bilirəm də, bilirəm. Maşallah. Yaxşı, bu bağda bağda da bir söhbət çat eləmirsən arvadınla? Nə eləyirəm, nə eləmirəm? Şükür Allaha. Dedim, yəqin onda da deyirsən mənim icazə ilə. Bağda bağda hazır məsləhət verirsən, o qulaq asıram. Hə? Hə, bağda bağda nə məsləhət versən, o qulaq asırsan. Ay, sağ ol. Geçək dedi ha. Bir əsasız deyim, mehribançılıq çox danışmada deyir. Mehribançılar özü bilir ki, mənim xatirimi istəyir ya istəmir. O da ona dəxli yoxdur. Hələ çox danışsın, ya maşinə danışsın, ya da danışsın. Bağda-bağda danışsın, hə, fərqi yoxdur. O münasibəti görür. Hə, münasibəti görür də. Amma belə də deyirlər ki, qadın qulağı ilə sevir. Onu səndən işləyirəm. Yo, yo, yo. Babam eşitmişdi, sadəcə boynundan atdı. Sağ ol, sağ ol. Sağ olasın, Allah ömrünü uzun eləsin. Allah sən canı salamat eləsin. Allah səni xoşbəxt eləsin. Birinci növbədə bu sevdmənin mələyəti gəlmişsən. Bu, mən biləni, mən Allahın köməklə deyirəm ki, yəni bu arılarda sənin xoşbəxtliyini yetişərsən ənkə. Amin inşallah. Dayı, onu ürəkdən deyirəm, ürəkdən. Ürəkdən həm Seyid Peyğəmbər evləri, həm də Kərbalayı yəmmə. Yəni mənim deməyim odur ki, inşallah Allah mən sizin işlər. Amin inşallah, sağ olasınız. Allah sizə ömür versin, inşallah xanımınızla sizə Allah ömür versin. Çünki kişinin bu yaşda, incimə deyəcəm, hə, təpəri, sözünün belə deyim ki, qüvvəti, o qulaq yoldaşı, ürəyinin belə sir yeri xanımıdır. Nə qədər bacı yaxşı ola gələ, başa çıxa, nə qədər uşaqlar gələ, başa çıxa, yox, xanımın yeri başqadır. Əsas belədir. Düzdürmü? Və uşaqların da nə yaxşı ki, məsələn, xanımımızla sizi... Yəni, evləndirdilər, hə. Allah mehriban eləsin sizi. Yəni, bu yaşda sənə... Mən Bakıdan bilirdim artıq. Bəs mən axı müxbirəm. Mən sözlərə çox görmüm. Bir anca bu sözləri orada sana çatdırma, onu bilmirdim. Siz seyitsiz, mən də... Ekstrasiz. Mən də ekstrasizəm. Sağ ol, sağ ol. Yəni, var olsunlar uşaqlarınız, yəni qohum əqraba ki, yəni bu yaşda sizi tək qoymadılar və bir qulaq yoldaşı həmən mütləq lazımdır. Laba Allah, biz deyirsən. Baş sponsorumuza təşəkkür məqamıdır. Belə ki, final damağımızın dadıdır və toylar yaraşıqdır. Və əziz tamaşaçılar, ikinci gəlin artıq qaynanası olacaq Gülayə xanıma da. Mən istəyirəm ki, bu final çayından hədiyyə verim. Qəşək dəmləsin, gəlinlərinə qabaq qənşər otursun, bu çaydan içsin və qəşək-qəşək gəlinə sözləri desin. Çünki iki gəlin bugündən sonra Gülayə bacımızı təkliyəcək. Onlara söz çatdırmaq lazımdır ya, yox. Ona görə gözəl Gülayə. Bax, bu final çayı ətirli, dadlı, çeşid və çeşid olan bu final çayı sənin olsun. İnşallah ki, ağzın şirin olsun, qəşəng. Gəlinlərin də sənə gəlin yox, qız olsun. Qız olsun, çox sağ ol. Bir də görsən, gəlin adam elə söz deyir ki, adamın dəymişi dura-dura çalı laxlayır. Düşmür, ha, laxlayır. Bax, onlara söz çatdırmaq üçün finaldan içirsən, ikisini də qatırsan qabağına. Bəli, o qədər deyərəm, bir də çay onlara verərəm. Canım sağ ol. Belə, əlin ayağın hər zaman hədiyyəli olsun çox canım. Sağ ol, evin abad olsun. Allah razı olsun sizdən. Xoş gəlmişsiniz yenə deyirəm. Çox sağ ol. Teşekkür. Xoşbaxt olasan sən də. Çox sağ ol. Allah sizdən də razı olsun. Sağ olasın. Süfrəmizdə, çaynikimizdə də hər zaman final dəmlənsin. Təşəkkürlər final. Yaxşı ki varmısan, yaxşı ki yaxşı çaymısan və yaxşı ki elə toylar yaraşığısan. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun. Sun həyatımız gözəl olsun. Sun hər baldızda olsun. Elə baldızlıq dadını da yaşayan gün elimizə. Mən istəyirəm ki, bax, bu sun salfetlərindən hədiyyə verim. Əli ayağı sunlu olsun, yəni hədiyyəli olsun. Gün elim, səni bir daha təbrik edirəm ikinci dəfə baldız adını qazanmağın münasibəti ilə. Buyur, gəlin gəlir. İndiyə kimi bir gəlinə cavab verirdinsə, bundan sonra iki gəlinə cavab verəcəksən. Ya Gülsara mı deyim, ya Ülkər mi deyim, elə bir söz dedi ki, tər içində itdin, batdın. O tərini silib. Gülsarayla. Ülkərin üstünə şığımaq üçün, bax bu, sundan olan antibakterial, nəm dəsmallardan istifadə edirsən, deyirsən, tərrəməmişəm sözünüzdən. Sun salfetinin antibakterial dəsmalı ilə üzümü silmişəm, soludur. Hələ bir bax, hələ, indi qurulayacam.
Sonra sizə sözə başlayacağam. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Yoldaşının avtomobili varmı? Bəli. Bax bunu da verirsən yoldaşına. Qoyur maşına qəşəng. Avtomobil üçün olan sun salfetidir ki, hansı ki ipək zərifliyindədir. Bu belə. Hə, Lənkəranda o ləvəngi döngəsi var ha. Onu dönəndə, tərriyəndə belə tarın silirsən onun. Sonra sundan olan bax bu kağız dəsmallardır ki, ultra hopdurucudur. Özün cavan gəlinsən. Maşallah olsun ki, mətbəxindəki sürgülərə son deyirsən, mətbəxinə sun deyirsən. Çox sağ olun. Sən sağ olasan. Çox sağ olun. Yenə də xoş gəlmisiniz. Bu şeylə qurban olaram belə. Çox sağ olun. Hər şeyə görə çox sağ olun. Minnətdarıq. Çox sağ olun. Sən sağ olasan, günəşim. Çox sağ olun. Sağ olun. Sağ olun. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən Bizim Ev Mebel şəhərinə sizin hamınızı dəvət edirəm. Çeşid və çeşid olan, hər bir zövqə uyğun olan mebellər var. Bax, uşaq otağı mebeli var, mətbəx mebeli var, qonaq otağı mebeli var, dəhliz üçün mebel var. Hətta eyvanınız üçün olan mebelləri də siz burdan sifariş verə bilərsiniz. Hələ ofis üçün nəzərdə tutulan mebelləri demirəm ki, çox keyfiyyətlidir və ondan əlavə hər bir cibə uyğundur. Yəni, büdcənizə uyğundur. Yeni evlər burdan gəlib mebel seçsələr, onlara şok endirimlər və gözəl sürprizlər də hədiyyə olunacaq. Belə ki, əziz tamaşaçılar, gəlirsiniz Bizim Ev Mebel şəhərinə və ürəyiniz istəyən mebelləri burdan sifariş verirsiniz. Əziz tamaşaçılar, siz burada İtaliya, Rusiya, Polşa, Malayziya, Çexiya, Türkiyə, Azərbaycanın brend markalı mebellərini əldə edə bilərsiniz. Bax burada, Riyad Ticarət Mərkəzində yerləşən Bizim Ev Mebel şəhəri Azərbaycanda, yəni Qafqazda ən böyük mebel kompleksidir ki, zövqünüzə uyğun olan mebelləri bax buradan əldə edirsiniz. Xidmət də ki, öz yerində, çox nəzakətli, çox gözəl səbirlə, bax belə sizin hər bir arzu istəyinizi yerinə yetirəcəklər. O ki, qaldı avtomobillərinizi park etməyinizə, ucu bucağı görünməyən əziz tamaşaçılar, bax belə park yeri var ki, avtomobilinizi saxlayacaqsınız, qəşəkcənə alış-veriş eləyəcəksiniz. Canımın toyunda. Sağ olun. Sağ olun. Allah razı olsun. Canım gözü, aşkım, sən o qədər çox istəyir. Bağışlayın. Əziz tamaşaçılar, Bizim Ev Mebel şəhərinə gələn tamaşaçımızdı hansı ki elə? Bax, bu çəkilişimizin ortasında da bizlə görüşdü. Bəyəndiyiniz mebellər mübarəkdir. Çox sağ olun. Hər zaman buradan alış-veriş edirsiniz? Bəli, bəli. Əla, uğurlar. O gün olsun ki, bax bu qardaşımız, ora bax belə elə, böyüsün. Böyük oğlan olsun inşallah ki, bax bunun gəlini də cehizini Bizim Ev Mebel şəhərindən bəyənsin. Olur, çox sağ olun. Hətta burada saatin necə gəlib getdiyini bilməyəcəksiniz. Nəyə görə? Çünki burada o qədər zövqlü mebellər var ki, zövqünüz belə formalaşacaq. Modern üslubda, klassik üslubda nə desəniz var. Bizim Ev Mebel şəhərindən aldığınız mebellərlə evinizi bəzəyin. Və sizə gələn hər kəs evinizə girərkən baxıb deyəcək, Bizim Ev. Yəni, hər kəs özünü öz evindəki kimi hiss eləyəcək. Rahat, gözəl, zövqlü, əla. Yeri gəlmişkən, tərpənin mebellərimi almışam Bizim Evdə. De, sürün, sürün. Ünvanı bir də deyim, elə Hasanddır, elə Hasanddır, gə görəsən. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində Bizim Ev Mebel şəhəri. Telefon nömrələrini yadınızda saxlayın. 012-408-7108, 012-408-7188. Hər vaxtın xeyir, Azərbaycan! Əsas məsələyə, xanımı qoymursan yaşmaq vurmağa, Gülayə bibiyə deyirsən ki, yaşmaqla. Yaşma tüdürlər. Xanım, bacı. Xanım, kim yaşma tüdürlər? Mənlə tüdürlər. Bə
Bəli, niyə Gülay bəbi tutsun? Niyə o qayın arvadı tutur? Onları mən gəlin gətirəm. Bunu onlar gəlin, mən özüm gətirəm. Bunu özüm gətirmişəm. Hə, gəlin gətirmə məsələsi var axı. Gəlib gətirdiyin gəlinlər ki var, qardaşının yoldaşları, xanımları, onlar yaşmanmalıdırlar. Bu əski adətlərimizdəndir. Eyni adətdir. Amma xanımdır, bacıdır, o yaşmanmamalıdır. Onlar da biraz qalıb. O kəndi baş yerində qalmıyor. Hə, bu məhəllədə saxlamısınız yəni? Mən hələli saxlamışam. İyir açarı yaddan çıxardasa qalar səndə. Elə bayaqdan açarı belə sığallayıram ki, görün babanın yadında qalacaq yoxsa yox. Şükür Allah, yaddaşım hələ var. Bunu mənə bağışlayırsan? Bağışlamışam, buyur. Yo, ürəyə bax. Yo. Ürəyə bax. Əgər istəsəm mən bu halaldır, halaldır. Ürəyinizə qurban, sağ olun. Allah razı olsun. Sağ ol, Allah. Onu deyirəm, deyirəm ki, çox vaxtınızı almayayım, yordum sizi. Yo, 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 mən vaxtım çoxdur burada. Gecə saat onu gəlmə. Nə bəlkə də gəl, vaxtı bunun, bunu o da işləyir ki, elə danışsın, vaxt tutarsın. Qəşək deyir, deyir, bu elə istəyir ki, danışsın, vaxt tutarsın. Zəhrə baba, həniriniz, səsiniz, kölgəniz, yəni bu evdə sevdiklərinizin və sevənlərinizin baş ucunda olsun inşallah. Allah, Allah səni salamat. Kölgəniz əskik olmasın. Allah, minə deyirəm, Allah səni də xoşbəxt eləsin. Sənin xoşbəxtliyin, yəni bu harda, uzaqda da eşitsən, mən sevinərəm. Ay canım, Allah hər zaman sevindirsin. Və bacı ki, bacı, bayaqdan danışırıq, bir fəxrlə sizə baxır. Göy kəlmanlı bir çək. Bir gözəl-gözəl baxır, bax, bacı həmişə qardaşından fəxr eləyir axı. Biz danışırıq, oradan bir ürəyinə yayılır, bir qəşək-qəşək baxır, gəl görürsən, gözlərindən də bir bacı məhəbbəti gəlir. Qaynayıb qardaşınız? Bəli. Sifət eləmişsən? Bəli. Onda bir stəkan süz mən deyəsəm. Siz içmisiniz? Ha, içmişim. Salam, hoş salam. Gördük. Nətərsiz? Həmişə toyda. Necəsiz? Yaxşıyam, sağ ol. Həmişə toyda. Sağ ol, sizinlə belə. Zöhrəb baba zəhəmlidir ha. Baba oradan bizə nətə? Deyir, get danış, oradan da belə izləyir bizi. Yaxşıdır. Deməyinə bax. Nətərdir, sözü ağır adam oxşayır ilə. Yaxşıdır, yaxşıdır. Xətrinə dəymir? Yox. Bir dəqiqədən bir. Yox, yox, yox. Yaxşı, iki dəqiqədən bir. Yox. Yaxşıdır. Böyük-böyük, kiçik-kiçikdir. Kişinin öz yeri başqadır. Kişinin üstü, başı, belə gördüm ha, çiçək kimidir, maşallah. Yaxşıdır. Yaxşı müğayət olursan. Yaxşı. Onun indi bu günləri ömrünü uzadan sənsən, bilirsənmi onu? Yəni göydə Allah, yerdə sən. O xoş sözünlən, o xoş rəftarınlan. Çünki deyir, xanım yaxşı olanda kişinin ömrü uzanır. Deyir, xanım dıqdıq eləyəndə kişinin ömrün kəsir, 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 kəsir. Yox, dıqdıq eləyəndən deyiləm. Gördüm elə. Yaxşı olasan, oğuldan, uşaqdan evladın varmı? Var, hamısını evləndirmişik. Maşallah olsun, hamısı evli, eşikli olsun inşallah ki. Eşiklidirlər. Baldız nətərdir, baldız? Baldız əla, bacıdır. Neçə baldızın var? Hələ bir dənədir, biri rəhmətə gedib. Allah rəhmət eləsin, hələ bircə baldızınız var. Tez-tez gəlir sizə? Arada bir, tezdir. Toy zad olanda tez gəlir, arada bir tez gəlir. Gələn kimi yeməyin içməyin tez hazırlayırsan mı? Yoxsa deyirsən, əşi, çəpərin o tərəfindən gəlib. Həmişə hazırdır. Ha. Bax, mehriban olasınız. Sağ ol, sağ ol. Gəlim səni. Allah ömrünüzü uzun eləsin. Sağ ol, sağ ol. Evdə də yumşaq olur, ona görə də. Ha, yox, yumşaq olsun, nə olsun, mən də istəyirəm olsun da. Dəyirə bunu çevirəm də. Baba. Bəhruz qardaşım, sizi xoş gördük. Sağ olun. Hamınız kebabçısınız, yoxsa başqa-başqa yəni yeməkləri də hazırlayırsınız sadəcə? Kebabçılarıq. Hamınız? Hamımız kebabçılarıq. Burada tapşırıq verən kimdir? Hamınız eyni hüquqlu kebabçılarsınız, yoxsa Bəhlul qardaşım böyükdür, o birlər köməkçidir? Bizdən də böyüyü var, ondan sonra da bizi də. Hansı kebablar olacaq, nələr olacaq? Bizdə menyuda tikə kebabıdır, lülə kebabıdır, toyuq kebabıdır. Qovurmamız var, soyutmamız var, xaşlama deyilən yeməklər. Onların hamısını siz bişirirsiniz, o yeməkləri də siz bişirirsiniz. Bəli, bəli, biz bişiririk. Qazan yeməkdir, kebablardır. Amma başqa yerlərdə bu qazan yeməkləri ki var, onları bibilər, xalalar bişirir. Amma burada... Çölmək var. Çölmək. Bəli, bəli, çölmək. Elə bir ki, toyuq çölmək deyirlər bizdə ona. Onu qadınlar bişirir. Bizdə isə bu qazanlardır, soyutmaları, bir də kebablar. Bunların hamısını siz artıq hazırlayırsınız. Neçəncə toydur gəlirsən? Artıq. Sayın bilmirəm, sayın. İlk aldığın
Maaş yadındadır mı? Çabapçıların verdiği o zəhmət haqqı yadındadır mı? O deyilmi hiç. Deyilmir ona? Nə qədər idi de görür? Yox, deyilmir. 5, 10, 15, 20? Bəli. 20? Bəli. Onu tez xərclədin yoxsa saxladın belə qəşək-qəşək ki, bərəkətli olsun? Xərcləmiş. Oo, niyə? Sevindinmi? İlk zəhmət haqqını alanda. Təbii. Ürəyin dıbbadıb döyündü mü? Bəli. Hər kəsin öz bəxtinə gülsün, bari hər yerə sevin getirsin. Mübarək olsun, mübarək olsun, xeyri mübarək olsun, bu toy mübarək olsun. Tamaşaçılar, səbəbkarımızda hansı ki bu günləri bütün Elova bu günləri bax Bəhruz qardaşımın başına yığılacaq. Necə sənə Bəhruz? Sağ olun. Heç mən danışmalıyam. Vay, deyir bəy gərək öz toyunda danışa ki ucuzluq ola. Mən eşitmişəm. Analar sözü, analar sözü məndən gəldi. Mən eşitmişəm ki deyirlər bəy öz toyunda nə qədər çox işləsək də ucuzluq olar. Ona görə mən də qaçıramayam bana. Eləmi? Qaçırsan yoxsa qaçırdırlar? Yox, qaçırdırlar. Bəhruz gözün aydın olsun. İnşallah ki qurduğun ailə, ev, eşik daimi olsun, əbədi olsun. Uşaqlarınız atalı, analı və nənəli babalı olsunlar. Çox sağ olun. Uzun ömürlü olasınız. Çox, çox sağ olun. Arzularınıza görə minnətdarıq. Siz də birinci növbədə xoş gəlmisiniz. Bizim bu kəndə, bizim evimizə. İnşallah sizin bu verilişləriniz arda gəlsin bizim bu elimizdə. Qardaşınla dostsan mı? Yoxsa elə sadəcə aranızda bir pərdə var? Yəni sən böyük qardaşdan o kiçik qardaşdır və sənin dediklərini bir söz demədən hamısını yerinə yetirir. Necədir? Münasibət necədir? Qardaşımla münasibətimiz lap əladır. Həm qardaşıq, həm dostuq. Həm... Yeri düşəndə qardaş, yeri düşəndə dost, yeri düşəndə iş yoldaşı. Bəli, həm iş yoldaşıq. Hələlik ki, hər şey yaxşıdır. Ruslarda bir söz var da, sluşba, sluşba, drujba, drujba. İş öz yerində, dostluq öz yerində, qardaşlıq öz yerində. Cavanlıq eləyib nəyisə bir sənin tapşırığını gec yerinə yetirəndə, yəni qardaş zəhmini görürmü, yoxsa qardaşımdır deyib yola verirsən? Yox. Yəni güzəştə gedirsən. Bizdə hələ ki belə şey olmayıb. Hələ ki belə bir çətinlik yaranmayıb. Bəli, belə. Yəni nə iş varsa öhdəsindən gəlir. Bəli, elədir. Aha. Yox, yəni, maşallah yaxşıdır. Yəni qardaş da olsanız iş yoldaşı kimi aranızda bir söhbət yaranmayıb. Heç olmayıb. Hə, İnşallah ki bundan sonra da olmaz. Olmayacaq. Gülay xan, sən nə dedi? Nə dedi ki, əgər balaca gəlin mənə yaxşı baxsa ondan qalacam, böyük gəlin yaxşı baxsa ondan qalacam. O ana öz qərarını verib. Ana artıq öz qərarını verib. Onun qərarını dəyişmək olmaz. Nədir qərarı? Səndir. Hörmət eləmək lazımdır. Dediyi sözləri onun qərarıdır. Qərarını verib, kim yaxşı baxsa ondan qalacaq. Səncə indi hansınız yaxşı baxacaqsın? İndi sizin aranızda bir yarışma başlayır ha, iki qardaş. Yox, və xanımlarla. Qardaşlar yox, onun xanımlar, xanımlar özləri həll edəcəklər aralarında. Mən tapşırıqlarımı vermişəm. Artıq vermisən, gəlməzdən öncə dərs keçmisən. Demədi ki, arada bir qoy ananı göndərək bir istirahətə böyük qardaşın gilə. Biraz da o xanım ona qulluq eləsin. Helə bir müqavilə bağlamadı Gülsara xanım. Bizə müqavilə bir tərəflidir. Mən deyirəm, o da imza atır. Yəni möhür səndədir, hə? Əmir səndədir. O da razılaşır. Oxuyur, oxuyur, tanışılır sizə. O da razılaşır. Güzel. Bəli, bəli. Bax, belə ürəkdən görürsünüz. Ananı bax belə ürəkdən gözünü, üzünü, ürəyini güldürürsünüz. Dədə Qorqud deyirdi ki, gəlinə ayran demədim, mən dədə Qorqud. Bax, o gətirdiyiniz gəlinlər ki var, böyük qardaşın və sənin. Bax, sizi bir-birinizdən ayırmasın. Sizi daha da bir-birinizə şirin eləsin, mehriban eləsin. Hər zaman ürəkdən güləsiniz. Çox sağ olun. Çox sağ olun. Minnətdaram. Sağ olun. Mübarək olsun.
olsun. Çok mübarek olsun. Karma gönlümüzün yazıdı bu toy. Dünyada en güzel arzudu bu toy. Karma gönlümüzün yazıdı bu toy. Dünyada en güzel arzudu bu toy. Mübarek olsun, mübarek olsun, gelin mübarek olsun, çok mübarek olsun. Dostu dost bilen gören gerek, hamına koyunu birleşen gören gerek. Ben dostu dost bilen gören gerek, hamına koyunu birleşen gören gerek. Bada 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 bada. Ucaldıkça göğe elinden basa, birbirlere gülen hevesi. Mübarek olsun, mübarek olsun, gelin mübarek olsun, çok mübarek olsun. Devlet daimi hoş gördük. Siz de hoş gelmişsiniz. Allah canı ve daimesiniz. Sağ ol, çok sağ ol. Teşekkür ederim. Beyimizin emisi. Bəli. Bir aksakal kimi buyurun beyimize. Xeyir duanızı verin. Buyurun. Allah ona xeyir versin. Bir ildən sonra bala beşəyə gələk bura. Hə, yəni ki, hə, inşallah beşik gördü olsun, yəni evladı olsun. Bəli. Hə, hə. Amin inşallah. Xanım bu toyda əl yetirdimi? İşlədimi? Yoxsa elə belə geyindi, bəzəndə düzəndi xanım, yoldaşın? Yoldaşım işləyəndi də, o necə lazımdır. Eləmi? Polov aş bişirsən, o bir şey, yaxşı, hamı qırələr yaxşı bişirir. Hə, bir yəndə barmaqların beşində yalayırsanmı? Yalamadı mı? Dadlı bişirir də. Deyirəm, qiymətləndir də, arvat da baxanda ürəyə dağa dönsün ki, kişi məndən danışırmış. Kişi məni tərif edirmiş. Mənsiz qala bilmirik. Bibim sənsiz qalanmır, sən nə tər? Mən dələk. Sən də onsuz qalanmırsan. Əla, Allah ömrünüzü uzun eləsin inşallah ki, hər zaman bax belə bir-birinizə zarafatlı, atmacalı, tutmacalı olasın. Çox sağ ol, hörmətin artıq olsun. Sağ ol, baba. Belə şadlıqlarda iştirak eləsən bizim toylarda. Təşəkkür edirəm dövlət dayı, dövlət baba. Sağ olasan, ömrün uzun olsun. Sağ ol, salamat, çox sağ ol. Sağ ol, sağ ol, sağ ol. Hidayət qardaşımızı xoş gördük. Bəyin əmisi, nə tərsiz? Sağ olun, yaxşıyam. Əmi deyimmi sizə, bəyin dili ilə? Bəli, mən əmiyəm, ona da deməlisiniz. Əmi nə tərdi? Yaxşıdır hər şey. Əmi işlədi, yoxsa müşahidə eləyir işləyənləri, işləməyənləri, qaçıb işdən gizlənənləri? Mən heç kim müşahidə eləmirəm, mən özüm Sankt-Peterburq şəhərinə gəlmişəm. Xoş gəlib, səfa gətirmişsiniz. Qonaq kimi, həm də bir əmi kimi toyda iştirak edəyim. Ona görə ki, böyük qardaşımız Mirdavud, o rəhmətə gedib, biz bir həm onun ata yerinə, həm də bir əmi yerinə o toyda iştirak edəyim bizim borcumuzdur. Siz Rusiyada qalırsınız, demək yaydan yaya bura gəlirsiniz ata ocağına istirahətə dincəlməyə, düzdürmü? Bəli, bəli. Burada necə toy keçir? Orada da 100%, 100% orada da adın yani birbirinə uyğun toy keçir. Necə lazımdır? Eyni ilə belə. Onlar ki, gəlini bəzəmək. Yəni, əmi necə burada əmidir, orada da əmidir. Adət ənənəsi hamısını qoruyub saxlayırsınız, bəli. Öz dilimizdə danışırıq. Öz yeməklərimizi bişirirsiniz. Aşpazlarımızı gətiririk. Öz yeməklərimizi... Toyunuzu düzənləyirsiniz. Bir dənə adres, bir dənə yəni şəhərin adı. Bir dənə ünvan ayrı da. Yəni, olur, qalan şey eyni formada orada da keçirilir. Çox millətli bir şəhərdə yaşayırsınız da, qonum qonşularınızı da, indi yəqin ki, o xeyir işlərinizə çağırırsınız da, hə. Onların təəssüratları nətər olur o bizim o qəşək axarlı-baxarlı toylarımıza gələndə, belə. Demək, bir dənə sizə söz deyim. Demək, Azərbaycanın yeməkləri, ənənələri dünyanın ən şahıdır. O şah ki, olan yerdə hamısı ona itaat edir. Yəni bizim qəşəkdir daha. Bizim yeməklərimizi yeyəndən sonra onlar Azərbaycan xalqına, onun mədəniyyətinə, onun necə də mənliyinə bir dəfə də artıq, yəni 100 dəfə də heyran olurlar. Heyran olurlar, vurulurlar, indi çalışırlar ki, gələcəkdə öz toylarında da hər hansı bir yeməyi
bizim məsələn bizim mətbəxdən götürsünlər, bişirsinlər. Mən götürsün. O da ki bu mümkündür. Ona görə ki indi alınmır, bəli. Yox. Ona görə Azərbaycanlı ətri ola. Bizim aşbazlar kimi heç bir başqa bir millət onu bacarmır. Bacarmır. Bacara da bilməz. Nəysə o insana uşaqlıqdan, məsələn millətindən asılı olaraq ona baxış olan bir hissiyatdır. Məsələn o hissiyatı heç cür başqa bir millət onu hiss edə bilməz. Qonaq neçə nəfər nəzər? 500 nəfər. 500 nəfərin həm yeməyi, həm kebabı pişməlidir. Bəli, bəli. Bizim soyutmalar, matçadır, qoyunun matçası. Matça? Bəli, qoyunun matçası. Üstündəki o sarı kökdür. Bəli. Qoyuna, mala. Bu da matçadır. Bu da matça. Bəli, qoyunun matçası, uzun matçaları. Bəli. La addım. O hamıya çatır? Bəli. Dala masası, soyutması. Dana soyutması? Bəli. Toyuqdan bişmiş çölməkdir. Çölmək? Bəli, cənub bölgəsinin yeməkdir. Dadlıdır, ləzzətlidir. İnşallah yiyərsiniz. Bu tərəflərin bütün toylarında olur bu bəli, çölmək. Bəli, bəli, bəli. Adi toyuqdur da? Bəli. Adi toyuqdur, bu həyat toyuqdur. Çolpadır. Kənd çolpaları. Kənd çolpaları. Bəli. Baş sponsorumuza təşəkkür məqamı da, belə ki, final damağımızın dadıdır, süfrələrimizin yaraşığıdır. Belə ki, əziz tamaşaçılar, yorulduq mu? Final çayı içərik, yolun yorğunluğu, toyun yorğunluğu yadımızdan çıxar. Və uşaqların da sevə-sevə şirin çay içdikləri çay da elə final çayındandır ki, mən bax burada pambıq kimi şirin, gözəl, göyçək, nur parçası olan gözəl bibimizə də bu final çayından hədiyyə verim. Final çayı sənin olsun, gözəl anam, gözəl bacım, gözəl nənəm, ağzın şirin olsun. Çox sağ ol. Allah canınıza dəyməsin, Allah sizə can sağlığı versin. Dünya dürdükcə dürəsən, xoşbaxt olarsan, gələn il bu vaxtı xoşbaxt olarsan. Amin, inşallah sağ olasan, canım mənim ağzı dualı. Sənalı gözəl anam, de görüm bu Gülayə sənə söz deyəndə dilin dodağın quruyur mu? Vuy, Gülayəni mən çox sevirəm. Vuy, vuy, nənə. Həqiqətən. Qıza, o hələ söz demir. O mənə bu. O yoldaşını itirəndən sonra bir az da onu çox istəmişəm. Təşəkkür edirəm, sağ olasan. Əlin ayağın finallı olsun. Sağ ol. Sponsorumuza təşəkkür məqamı da belə ki, sun hər evdə olsun, sun hər baldızda olsun. Və evin kiçik baldızı da, hansı ki Ceyhunəd adı və şirin sözlü, şirin gözlü, şirin baxışlı, gözəl balaca gəlinimizdir. Həm də ki elə baldızdır. Can, özün də bir ailəsən, özün də qaynana yanındasan və istəyirəm ki elə bax bu toydan evə əli dolu gedəsən və qaynanana deyəsən ki, ay qaynana, mətbəxindəki silgiyə sun, mətbəxinə sun. Yaxşı mı? Bəli, bəli. Sundan olan bu kağız dəsmallar ki var, ultra hopdurucudur. Yerə bir su dağıldı, doğa dağıldı. Silgi ilə yox, sunla silirsən. Oldu. Balan var, düzdürmü? Hə, onun çantasına, əl çantasına, bax bu sundan olan bu cib dəsmallarını qoyursan. Yoldaşının maşını varmı? Bəli, var. Ay, sağ ol. Sağ salamat olsun inşallah ki yollarda. Bax bunu da onun avtomobilinə qoyursan, sundan olan ipək zərifliyində olan dəsmallardır. Yaxşı oldu, sağ ol, minnətdaram, çox sağ olun, təşəkkür edirəm sizə. Sən sağ olasan. Çox sağ olun. Sağ ol, gözəl, sağ ol. Belə, sun hər baldızda olsun, sun. Baldızın dili şirin olsun. Amin inşallah. Sağ ol, çox sağ ol. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən bizim ev Mebel şəhərinə sizin hamınızı dəvət edirəm. Burada çeşid bəçeşid olan, hər bir zövqə uyğun olan mebellər var. Bax, uşaq otağı mebeli var, mətbəx mebeli var, qonaq otağı mebeli var, dəhliz üçün mebel var. Hətta eyvanlı üçün olan mebelləri də siz buradan sifariş verə bilərsiniz. Hələ ofis üçün nəzərdə tutulan mebelləri demirəm ki, çox keyfiyyətlidir və ondan əlavə hər bir cibə uyğundur. Yəni, büdcənizə uyğundur. Yeni evlilər buradan gəlib mebel seçsələr, onlara şok endirimlər və gözəl sürprizlər də hədiyyə olunacaq. Belə ki, əziz tamaşaçılar, gəlirsiniz bizim ev Mebel şəhərinə və ürəyiniz istəyən mebelləri buradan sifariş verirsiniz. Əziz tamaşaçılar, siz burada İtaliya, Rusiya, Polşa, Malaziya, Çexiya, Türkiyə, Azərbaycanın brend markalı mebellərini əldə edə bilərsiniz.
burada Riya Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri Azərbaycanda, yəni Qafqazda ən böyük mebel kompleksidir ki, zövqünüzə uyğun olan mebelləri bax burdan əldə edirsiniz. Xidmət də ki öz yerində, çox nəzakətli, çox gözəl səbirlə. Bax belə sizin hər bir arzu istəyinizi yerinə yetirəcəklər. O ki qaldı avtomobillərinizi park etməyinizə. Ucu bucağı görünməyənə, tamaşaçılar bax belə park yeri var ki, avtomobilinizi saxlayacaqsınız, qəşəkcənə alış-veriş eləyəcəksiniz. Balalarınızın toyunda sağ olun. Sağ ol. Allah razı olsun. Canım gözü, aşkım, sən o qədər çoxsun. Bağışlayın. Əziz tamaşaçılar, bizim Ev Mebel Şəhərinə gələn tamaşaçımızdır hansı ki elə. Bax bu çəkilişimizin ortasında da bizdən görüşdü. Bəyəndiyiniz mebellər mübarəkdir. Çox sağ olun. Hər zaman buradan alış-veriş edirsiniz? Bəli, bəli. Əla, uğurlar. O gün olsun ki, bax bu qardaşımız, ora bax belə elə, böyüsün. Böyük oğlan olsun inşallah ki, bax bunun gəlini də cehizini bizim Ev Mebel Şəhərindən bəyənsin. Olur, çox sağ olun. Hətta burada saatin necə gəlib getdiyini bilməyəcəksiniz. Nəyə görə? Çünki burada o qədər zövqlü mebellər var ki, zövqünüz belə formalaşacaq. Modern üslubda, klassik üslubda nə desəniz var. Bizim Ev Mebel Şəhərindən aldığınız mebellərlə evinizi bəzəyin və sizə gələn hər kəs evinizə girərkən baxıb deyəcək, bizim ev. Yəni hər kəs özünü öz evindəki kimi hiss eləyəcək. Rahat, gözəl, zövqlü, əla. Yeri gəlmişkən tərpənin, mebellərimi almışam bizim evdən. Bir sürün, sürün. Ünvanı bir də deyim, elə Hasanddır, elə Hasanddır, gə görəsən. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riya Ticaret Mərkəzində bizim Ev Mebel Şəhəri. Telefon nömrələrini yadınızda saxlayın. 012-408-7108, 012-408-7188. Azərbaycan. Gözəlim, qaymağım. Nə tərsən? Sağ ol. Allah canına dəyməsin. Həmişə toyda olasan. Çox sağ olasan. Başına olsun. Allah mənim qardaşım balasına xeyir versin. Qardaşımın ruhu bağları üçün duacı olsun. Ruhu bağları üçün duacı olsun. Allah ona qəni-qəni rəhmət eləsin. Sən də çox sağ ol ki, belə yolu gəlmişsən. Təşəkkür edirəm gözəl anam. Sağ olasan. Bibim, bəli. Demək, Bəhruzun bibisi, bəli. Zöhrab dayının bacısı, bəli. Gülayənin baldızı. Yeddi gəlinin olub, bəli. Səndəki tək baldız. Ən çox şirin dilli hansıdır, ən çox sənə nəzər yetirən hansıdır, ən çox sənin belə köməyinə gələn hansıdır. Səni tez-tez qonaq çağıran hansıdır. Hamısı ilə yaxşıyam. Bir də. Uff, yenə gəldi deyən hansıdır. Uf, yenə gəldi deyən hansı? Gec-gec gəlirəm, mən məşqləvarda oluram. Gec-gec gəlirəm. Gələndə də şükür Allah, yaxşı gəlirəm, yaxşı gəlirəm, mən yola salırlar. Narazılığım yoxdur. Vaxt tapırsan mı yedisinin də qapısını açmağa? Ha, niyə? Onda 7 günlük gəlirsən bura. Gəlirəm, hamısına dəyirəm, gedirəm. Bir gündə? Ha. Sən istəyəcəklər də 5 dəqiqə, içərisində 5 dəqiqə düşmür. Deyirsən ki, evdə gəlin var, ona görə çox qaranmıram, gəlib gedirəm. Sən bilirsən, evdən çıxanda sən gəlin nətər sevinir ki, qaynanam getdi. Yox, belə. Kaşki 2-3 gün qalardı orada. Belədir, belədir. Mənə bax, evdə qız yoxdur, belə söz-söhbət olmaz. Valla, mənə... Evdə qız yoxdur deyə söz-söhbət olmaz. Olmaz. Evdə demək söz-söhbət qıza görə düşür, hə? Belə-belə söylər. Baldıza görə düşür. Ancaq ki... Baldızı. Həqiqətən deyirəm, mən 3 dənə oğlumdur, onlar da gəlinlər də mənim qızımdır. Nə işim? Allah ömrünü uzun eləsin, hənirin, ətrin, evdən əskik olmasın. Çünki ən gözəl ətirdir, ana ətridir, çörək ətridir. Çox sağ ol. Bu iki ətri evimizdən əskik olmasın. Sağ ol. Allah sənə can sağlığı versin. Sağ olasın. Çox sağ ol. Zöhrab dayın qorxusundan yaşmağa aşağı eləmir.
canımsan, nətərsən? Zöhrab dayı, bax, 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 açdı, bax, açdı. Bax, bax, açdı. Ay, yala. Ay, gözəlim, maşallah olsun. Nə xeyir versin. Görmür, belə eləyək. Xoşbaxt olsun, yarayanlardan olsun. Ki, qaynım oğlu idi, qaynım orvat idi, bizim gələn yerimizdir də. Allah onlara xeyir versin. Gözəlim, demək, Zöhrab dayının əmri ilə sən yaşmaqla gəzirsən. Hə, böyüyümüzdir də. Böyük qaynımdir. Bağın ayağından görən kimi tez yaşmaqlanırsan. Bəli, gərək tutaydı. Gərək tutaq. Bəli. Sizi gərin gətirib ona görə. Bəli. Ürəyin sıxılmır, bu evin dikisinin yayın istisində saatlarla belə. Haftada bir dəfə görürük də. Bəli. Nə yaxşı ayda ildə bir dəfə, həftədə bir dəfə görürsən. Nə yaxşı həftədə ayda ildə bir dəfə görürsən. Niyə? Bir həyətdə qalsaydın bütün günü belə-belə yay, yazmış, bu evin dikilsin. Olsa belə tutürük. Uzaq da olsa belə tutürük. Sən də küçəyə çıxırsan, el yoluna, onda da yaşmaq vurursan. Yoxsa ancaq Zöhrab dayının yanında, böyük qaynlarının yanında. Gəlir, ondan tutürəm. Nə? Görürəm, gəlir, yoxuna tutürəm də. Horda görəndə. Beləsinə hər kəs də tutmürük. Onda belə çıxır ki, bu yaşmaq vurursunuz, ha? Onda onun yanında çay içmirsiniz, yemək yemirsiniz, ha? Niyə ki? Çay da içirik, beləsinə oturur, içirik. Niyə yemək? Nə, bu evin dikisi, bu stakanı hardan bura belə eləyirsən ki, bu çay? Beləsinə. Hə, belə tuturuz. Hə, beləsinə. Belə, belə, belə eləyək. Deqib, deqib. Demək, bibim neyini, biraz uzağa geçəcəm. Beləsinə, hə, beləsinə. Belə eləyir. Beləsinə, hə. Tut görüm, nətərdir, va? İç görüm, hə, orada da görünmür, hə? Belə. Hə, ürəyin sıxılmır. Burnuş olur bu sənə belə? Olur, niyə olmur? Yeməyi də elə yeyirsən. Yeməyi də elə eləyir. Evin dikisində bir də görürsən elə yemək var ki, belə çiğnməyib, gərək əllərini belə bassasan, belə belə bassasan ağzına. Niyə bassasan? Amalı yiyərəm. De görüm, sən qoğal deyəl olmuşdu? Yox, o deməmişdi. Şirin qoğalları oxşayırsan, elə qəşəksən. Ay, Allah. Şirinim, canımsan. Allah sənə ömür versin. Sən, şey yaxşı olsun. Xoş gəlmişsin. Sordu, efirə baxıb deməyəsən ki, oğulları öptü, mən qaldım. Efirdə sənə mən çox baxıram. Can, yaxşı. Ha, yaxşı baxıram. Deyirlər, kəndin işi çox olur, nətər vaxt tapıb baxırsan? Mən işimdə yoxdur, indi heç navalarım, uşaqları hamısı yer və yerdir. Otururam, ancaq sizə baxıram. Elə. Ha, xoşum gəlir. Can, qurban olaram, çox sağ olasan. Deyir ki, oğul uşaq böyüsə də, yenə də elə ananın, nənənin bir əli onların üstü olur. Yanında deyil, ona görə, təkəm ona görə. Ay, Allah ömür versin sənə, inşallah ki. Nəvələr, nəticələr nə qədərdir? Var bir? 10-15 dənə var? 15 dənə, onlar indəcə ayrı idilər, Rusiyadadırlar. Rusiyadadırlar, buradadırlar. Hə. Və sən özün kiminlə qalırsan? Mən
Nəvən gəlir mənimlə qalır. Hə, nəvənlə qalırsan. Hə, lap yaxşı. Neçə oğlum var, neçə qızım var? 3 dənə oğlum var, 3 dənə qızım. Hə, maşallah, Allah saxlasın inşallah ki. Sən də bizim Gülayə bibinin qaynanın xanımı, elə? Bəli. Hə. 7 gəlin olmusunuz da? 7 gəlin olmuşuq. Onların böyüyü mənəm. Ən böyük gəlin sənsən. Demək, darvazanı açıb ilk ayağını qoyan ocağa gəlin sənsən. Bəli. Onda evin işi gücü çox olub. Ha. O vaxt içi çox olub. Onlar 9 dənə uşaq olub. Evin gücü çox olub. Ha. İndi çatdırırdın hamısını, evin tikilsin. Dedikdə bir tərə edirdi. Baldızım var idi, qaynanam var idi, belə. Baldız əl gətirirdi. Ha, nə çətin, bu da mənim baldızımda. Bilirəm, bilirəm. Nətər idi? Yaxşı idi. Sözün bir batmanbanla yemək olurdu. Yox, yaxşı idi. Yoxsa duzduyurdu, gedirdi elə? Yox, belə şey yox idi. Uşaq idi, məndən balaca idi, yaxşı idi. Yaxşı idi, hə. Qaynana bir işinə əl atırdı mı? Yoxsa deyirdi elə gətirmişəm 9 uşaq, külfət, hamısını bişir, düşür, yuduzdur, çimizdir, ütülə, geydi. Yox, yox, belə şey yox idi. Ezi edirdi, cavan idi, ezi edirdi. Ha, belə. Səni neçə il yanında saxladı? Mənim yanında 3 il qalmışam. Sonra ayırdı heçinə köçünü. Evləmişəm, getmişəm. Belə. Kababa ən çox qoyun ətinin, sonra mal ətinin hansı hissəsi yaxşı gedir? Antrikotla kəpənəyi. Antrikotla kəpənək yeri. O kəpənəyi göstər görüm, birinci dəfə də eşitdim kəpənəyi. Qaçdım sənin dalınca mən, dalınca mənə. Gördüm yoxsa. Ay Ruslan, buna niyə kəpənək deyirlər? Buna kəpənək. Harasına görə kəpənək deyirlər? Bunun bel hissəsinə görə kəpənək deyirlər. Çox yumşaq olduğuna görə kəpənək deyirlər buna. Zəhmət haqqını almasan alacaqsan. Yəni axşam alacağam. Eləmi? Hə. Bax, deyir ki, köməkçilər çox olanda o puldan azalır bir az, hə? Köməkçilər çox olanda böyük toylar. İndi baxır da toyə də. Balaca toy olanda az köməkçi çıxır. Böyük toy olanda uşaq çox olur, bəli, bəli. Ucundan qulağından eşitmişsən, nə qədər verəcəklər? Baxır da şef pulumuz da yandı burdadır. Baş aşbazınız bölür yoxsa özünüz bir haqq deyirsiniz baş aşbaza? Baş aşbazımız bölür. Bəli, bəli. İndi bilmirsən nə qədər düşəcəksən? Niyə? Verəcək. Yəni adam başına 100 manat alacaqsan. Adam başına 100 manat bu toydan verəcək. Bərəkətli olsun. Çox sağ olun. Bir günüm arvad gedən kimi o yüzdüyü çırpışdırır. Yoxsa? Yüzdü. Hələ deyir 100 azdır bir yerə bir. Üstünü də düzəltmir. Hələ deyir 100 azdır biri bir az da bir. Verir, bəli. Onda hirslənmirsən. Onda qan beynə sıçramır. Eskidən də istəməyə baxdı o ki, başımız qoyub yatırır. Yorulursunuz yəni, hə? Heç xəbəriniz olmur ki, o yüzdüyü havaq götürdü. Eləmi? Gedəndə də yol pulunu alırdı. Səhər-səhər çıxanda evdən yol pulu yalvar yaxayla xaric minlərlə. Gedib işə çata bilər. Əla. Əslində deyir ki, kişi çöl adamıdır. Kişinin deyir, özü çöldə olar, pulu evdə olar da. Qadın da yığımcıldır da, qadın da qurucudur. Sən apardın o pulları üst-üstə qoyacaq və qəşəng bir də gördün ki, bir imarət yapıb. Oğul uşağını oxudubdur. Pul səndə olsa ha, ay bu dostu, ay bu qardaşdır, ay burada yığıncaqdır, ay belədir, ay elədir, əlində pul qalmayacaq. Düzdür, kişinin pulunun bərəkəti olur. Deyir, arvadın pulu qapıdan girir, pəncərədən çıxır. Amma kişi 3 manata gətirsə, onun bərəkəti var. Amma o bərəkət nə vaxt bərəkətli olur? Kişinin gətirdiyi 3 manat arvadın əlində olanda bərəkətli olur. Arvad da təbii ki, yığımcıl olanda. Bəli, bəli. Nə tərsən? Çox sağ olun, Allah razı olsun. Həmişə toyda olasın. Sağ olun. Adın nədir? Bahadır. Maşallah, Bahadır, nə ürəklə işləyirsən, nə qəşək, əlcəhli falan. Düzündə görüm, Bahadır bir iki tikə yandırıbmı? Bəli, olub belə. Bəli. O yandırdığın tikəni sənin özünə yedizdirdilərmi? Yoxsa atdın kolun dibinə? Yox, yox, belə şey olmayıb. Cəliş verirlər. Tutaq ki, deyirlər ki, Bahadur, gəl sənə, tutaq ki, 20 manat verəcəm. 3 tikəni yandırdığına görə 20 manatdan azaldırlar, yoxsa elə necə var, elə də qalır. 20 manat verirlər. Hey, daha da həvəsləndirirlər. Daha da 25 manat verirlər ki, gələn toyda lap yandırarsan. Sən toyə gələcəksən. Allah razı olsun. Sağ ol. Neçə yaşın var? Mənim 16. Ay canım, demək yay tətilində oxuyursan mı orta məktəb? Bəli, bəli. Neçənci sinifdə? Mən 9-da, 10-da keçdim. Ay canımsan. Bax, zəhmətkeş balamızdır. Hansı ki 9-cu sinifdən 10-cu sinifə keçibdi və yay tətilidir və burada həm sənət öyrənir indidən, həm ailəyə kömək olur. Maşallah olsun. Allah canını sağ eləsin. Anan da sənə göz dolusu baxsın, fəxr eləsin. Çox sağ ol. Zəhmətkeşliyindən, bax belə qazancından inşallah ki canımsan. Sağ olasan. Sağ ol, sağ ol. Mən balam. Sənə maç eləyim. Ay oğlum. Ucundan da. Sevdiyin qız yoxdur? Gələr məni döyər burada. Xarxatanda. Yox, yox. Qızımızın cihazları gəlib yoxsa yox? Gəlib, yuxarıdadır. Gedək çəkək. Gedək çəkək. Gedək mi? Gedək.
Ay Bəhruz, bir sual verim. Niyə bəy qiyafəsində deyirsən? Biz hələ hazırlaşırıq. Eləmi? Bəli, bəli. Hələ parıxmaq, aparmaq, gətirmək. Aha, gedəcəksiniz saç ustasına. Hələ sonra ora, bura. Əvvəl qızları aparmışıq, gəlinləri. Onları gətirərik, özümüz gedərik. Hə, biz ancaq hələ gəlin aparmaq üçün hazırlaşırıq. Ay, sağ ol. Görürsənmi, birinci deyir xanımlar bəzənsin, düzənsin, sonra deyir özümüzə vaxt ayırarıq. Onların vaxt, onlar üçün vaxt çox sərf olunurlar. 5 saat, 6 saat, bir də 1 saat bəs eləyir. Bir saat da çox dedin, valla. Çox da, hə. Səbirsiz adam oxşarsan, bilirəm ki, 2 dəqiqə tap tap tap, artıq qardaşım hazırdır. Bəli, bəli, elədir, elədir. Xoşbaxt olsun, Allah xeyir versin. Biz valla bu verilişi izləyirik böyük həvəslə. Həqiqətən, bugünkü gün gözəl gündür. Bizim elə bir ki, ən sevindiyimiz gündür. Çünki bizim Bəhruz bizim həm qonşumuzdur, həm sinif yoldaşımızdır, həm əzizimizdir. Həm mikrofon elə bir ciddi adam, o sözlər... Həyəcanlanır, yaxşı çəkirəm, yaxşı çəkirəm, de. Yox, mən sevirəm mikrofonu, mən söz deyən insana. De. Allah xeyir versin, xoşbaxt olsun. Ay Səyid, indi də görüm, iş dalınca gedirsiniz, yoxsa bu şəhərləri gəzməyə aparırsan? Gəzmək yox, biz bugün bəyin qulluğundayıq. Bəli, bəyinlə indi... İnşallah adət ananə var da bəy hamamı deyirlər. İnşallah bəy hamamına gedirib. Bir də ki, hə, indi bəyimiz də gələcək yoldadır. Hə, bax, o da əski adətlərimizdəndir ki, əziz tamaşaçılar, toy günü. Bax, bəy dostunu, qardaşını başına yığar. Yəni, bunun özü də bir, belə deyim ki, başqa bir aləmdir, başqa bir yığıncaqdır. Başqa bir toy büsatdır ki, toy hamamına gedərlər. Hə, və toya qalmış özlərini çatdırarlar. Və orada da qardaşımız yaxşı dedi ki, deyir, bu günləri biz bəyin qulluğundayıq. İnşallah ki, hər biriniz toy qapısı olasın. Təşəkkür edirəm, sizlərə də minnətdarlıq edirəm. Həmişə siz də xeyir işləri çəkəsiniz. Bu gözəl günlərdə, bütün qapılarda, bütün Azərbaycan diyarında subaylar üçün olsun deyirəm. Sun təmizlik kağızları, bizim ev mebel şəhəri.